Öz torpaqlarını 30 ildən sonra işğaldan azad edən Azərbaycanlı qardaşlarımızın zəfərini qeyd edir, sevincini bölüşürük. Noyabrın 10-u gecə yarısından etibarən başlayan atəşkəs razılaşması ilə Ermənistanın işğalına son qoyulub. Azərbaycanın öz ərazisi olan Qarabağ azadlığa qovuşub. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyinin bəyanatında bildirilib. Noyabrın 11-də bölgədəki atəşkəsə nəzarət və təftiş üçün yaradılmasına qərar verilən Türkiyə-Rusiya Monitoring Mərkəzi ilə bağlı memorandum imzalanıb. Türkiyə-Rusiya Monitoring Mərkəzi ilə bağlı imzalanan memorandumun tətbiq olunmasına dair metod və əsasların razılaşdırılması üçün Rusiya Federasiyası ilə müzakirələr davam edir. Heyətlər arasında ilk iclas noyabrın 13-də Milli Müdafiə Nazirliyində keçirilib. Bugün də toplantılar davam ediləcək. İmzalanan atəşkəs bəyanatındakı şərtlərin yerinə yetirilməsi, işğal altındakı bütün torpaqların Azərbaycana qaytarılması, bölgədə sülh və əminamanlıq mühitinin yenidən təmin edilməsi prosesinin yaxından izləyəcəyimizi, güzəştə getməyə imkan verməyəcəyimizi, ehtiyac olduğu halda tərəddüd etmədən Azərbaycana hər cür dəstəyi verəcəyimizi bir daha vurğulamaq istəyirik. Azərbaycanın davası bizim davamız, sevinci sevincimiz, kədəri kədərimizdir deyə Nazirliyin bəyanatında qeyd olunub.